Şəkidə Avropa İttifaqı tərəfindən maliyyələşən Slow Food Təşkilatının Azərbaycan Turizm Bürosu ilə birgə həyata keçirdiyi layihənin yekunu ilə bağlı tədbir keçirilib. Azərbaycanda Böyük Qafqaz Dağları ərazisində icma əsaslı dəyər zəncirinin genişləndirilməsi layihəsinin yekun tədbirində Dövlət Turizm Agentliyinin sədrinin müşaviri, Turizm Bürosunun Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbər şəxsləri, eləcə də Şamaxı, İsmayıllı, Qəbələ, Şəki və Qaxdan olan Slow Food icmalarının nümayəndələri iştirak ediblər. Layihə Azərbaycanda kənd icmalarının iqtisadi dirçəlişini və rifahını təşviq etmək məqsədi daşıyır. Yerli kulinariyanı və mədəni irsi qiymətləndirir, həmçinin aqrobiomüxtəlifliyi ehtiyatlarının səmərəli idarəsi və məhsuldar istifadəsi ilə əldə edilə bilən qarşılıqlı dəstək, aqrobiomüxtəlifliyin qorunmasını, iqtisadi inkişafı, yoxsulluğun azaldılmasını birləşdirən inkişaf modelini təbliğ edir. Gastroturizm, ümumi turizm təcrübəsinin çox əhəmiyyətli hissələrindən biridir. Ona görə də səyahətçilər səyahətləri haqqında qərar verərkən eyni zamanda ölkələrin təqdim etdiyi təamlarla tanış olmaq istəyirlər. Slow food hərəkatı beynəlxalq bir hərəkatdır və öz növbəsində təmiz, ədalətli yeməklərin və ingredientlərin hazırlanmasını tərənnüm edir. Biz ilk dəfə olaraq Azərbaycanda, belə deyək, Avropa İttifaqı məkanından kənarda olaraq ilk dəfə olaraq Azərbaycanda slow food fəlsəfəsinin eyni zamanda səyahətlə birləşdiyi bir layihəni təqdim edirik. We are supporting this project. Şəkidə olmağımdan çox şadam. Şəki mədəniyyət, incəsənət, kənd təsərrüfatı və gözəl təbiət bölgəsidir. Bu layihədə iştirakı və qatıldığına görə Avropa İttifaqı olaraq dəstəklədiklərinə görə çox şaddılar və şəxsən iştirakına görə şərəf duyur. Sevinirəm ki, Azərbaycan Turizm Bürosu və Azərbaycan Turizm Agentliyi bu layihəni dəstəkləyir və nəinki bu bölgədə, hətta Lənkəran və Astara bölgəsində də tətbiq etmək istəyir.